Şəki qəssabxanalarında kəsilən heyvanların qanı şəhərin bir sıra küçələrində antisanitar vəziyyət yaradır. Kanal 13-ə müraciət edən Şəki şəhər Nərimanov prospektinin sakini bildirib ki, qəssablar heyvanları kəsdikdən sonra onların qanını açıq kanallara axıdırlar. Nəticədə ərazidə antisanitar vəziyyət yaranır. Şəki şəhəri Nərimanov prospektinin avarına baxın. Yol qan gölüdür elə bil. Bütün arxlar dolur, daşır və eyni zamanda arxda da buna bir son qoyan tapılsa yaxşı olardı. Bax, bu yolun avarı, bu bizim yaşayışımız. Bu mənim evim, bu pəncərəm. Mən hardan nəfəs almalıyam, onu da bilmirəm. Belə bir vəziyyətlə qarşı-qarşıya belə yaşamımızı davam elətdiririk. Çox çətin bir vəziyyətdə. Budur, baxın yolun avarına. Pis qoxudan, pis vəziyyətdir, nəfəs almaq mümkündür öyle. Üfunətdir, xəstəlikdir, qan gölüdür. Belə bir vəziyyət. Yəni, bu qədər müddətdə burada belə bir qan var ki, bu qədər su bu qanı aparıb getmir, usbət eləmir, yəni. Baxın, var hamısı, yəni. Belə bir çətin vəziyyətlə qarşı-qarşıya yox. Bu hadisə demək olar, hər gün belə təkrarlanır. Bax, bu vəziyyətdir, belə. Baxan yox, qaydına qalan yox. Təmizləyən yox. Belə bir vəziyyətdir.